Azərbaycanın kempozer yığma komandası Türkiyədən 8 medalla qayıdıb. Bunların 5-nin əyar qızıl, 2-si gümüş, 1-i isə 1-ci olub. İdmanlar kempo döyüş sənəti üzrə 9-cu dünya çempionatında uğurla çıxış edərək bu nəticəyə nail olublar. Bu göstərici də imkan verib ki, Azərbaycan komanda hesabında Rumıniya və Fransadan sonra 3-cü yer tutsun. Qızıl medalları komandamıza Rauf İbrahimov, Emin Gözəlov, Tural Rəsulzadə, Kənan Camalov və Rüfət Cəbrayılov qazandırıb. Gümüş medallara Anar Səfərov və Hümmət Hüseynov, bürünc medala isə Rəşad Əliyev yiyələnib. İl-ildən kempo, idman, kempo döyüş sənətinin il-ildən inkişafı daha da gücləndiyindən obrisi illəri fərqli olaraq, obrisi ildə indiki ildə çox çətin oldu, həqiqi çox çətin oldu. Uşaqlarımız çox əziyyətlərlə, çox çətinliklə yarışı qalibiyyətini əldə edirdilər. Bu da demək olar ki, yəni ki, biz yarışdan qabaq 2 ay təlim məşq toplanışları təşkil edilmişdik, bu öz nəticəsini göstərdi. Yəni bizə, məsələn, təlim məşq toplanışlarından əlavə olaraq, həm mənəvi, həm maddi dəstək olan məsələn, Gəncli İdman Naziri olubdu, Şərq Döyüş Növlər Şurası olubdu. Yəni bunların da bizə dəstəyi, bilavasitə bizə, necə deyim, bu Azərbaycanın həqiqətən də bu yarışda gözəl nəticə göstərməyinin, gözəl çıxış eləməyin nəticəsidir. Yəni yarış haqqında ki, mən o yarışdan razıyam, əlbəttə ki, istər-istəməz hansı müəllim razı olmaz ki, bir belə apardığı tələbədən hamısımızın 5 qızıl götürsünlər, özü də ən yüksək səviyyədə iştirak eləsinlər, çox gözəl nəticələr göstərsinlər və çox gözəl yüksək səviyyədə ustalıq nümayiş etdirsinlər. Çünki bu yarışda Braziliya kimi, İngiltərə kimi, Almanya, Amerika, İspanya, İtaliya, yəni belə Türkiyə kimi güclü dövlətlərin idmançıları öz güclərini sınayırlar. Ya ətrafında olan şəxslər həm birinci yerin, həm ikinci, həm üçüncü yerin sahibləridir. Və onları qısa-qısa dinləyək, görək öz xoş təəssüratları nədən ibarətdir. Kempo'nun bugün Azərbaycanda inkişafına can qoyanlardan biri. Özü təqdim elə. Emil Gözəlov var. Nəticən nə olmuşdu yarışda? Mən bu yarışda ilk dəfə də iştirak edirdim dünya çempionatında. Təlim məşq toplandılar, baş məşqçi Rauf müəllimin rəhbərliyi altında güclü məşq keçmişdik. Və bu yarışda çempion oldum. Birinci döyüşüm Tunisla oldu, ikinci döyüşüm Rusla oldu, üçüncü döyüşüm Rumun və finalda da 4 qat dünya çempionu Patricio Pascanı məğlub edərək çempion oldum. Mən birinci Moldova'ya çıxdım, ikinci Rusla çıxdım və üçüncü Rumunla və dördüncü finalda Rumuniyayla çıxdım. Ona qələbə çalaraq dünya çempionu oldum. Üçüncü rəqibim Rus oldu, onların da üstünə qələbə qazanaraq dünya çempionatı qazandı. Çox ölkələr bizə yəni belə rəqib kimi baxmasalar da sözün əsl mənasında rəqib olduq onlara. Və böyük çox böyük bir ölkələri özümüzdən çox arxada qoyaraq yəni əsas medallara sahib olduq. Mən birinci döyüşüm Rusla oldu, ikinci döyüşüm Taylandla oldu, üçüncü döyüşüm Rumunla oldu. Mən dördüncü döyüşdə bir daha Rumla uçdum. Gümüş medallar qazanımda. Qeyd edək ki, idmançılarımızı qarşıda mötəbər turnir gözləyir. Belə ki, noyabr ayında Bakıda Kempo üzrə Avropa çempionatı keçiriləcək. Azərbaycanda Kempo Federasiyası olmadığı üçün hazırda idmançılar Toğrul İdman Klubunda hazırlıqlarını davam etdirirlər.